Siz de Türkiye'de küçe lezzeti olan lokmanı çok sevirsiniz. Bol şerbetli. Ben de seviyorum. Hazır ama bilmirsiniz. O zaman gelin bir neçe dakika arzında beraber olup birlikte hazırlayalım. Lokmanın xəmiri için mənə lazım olan ərzaqlar 3 stəkan un, 1 paket maya, 1 yemək qaşığı şəkər tozu, 1 çay qaşığı bitki yağı və 1 çay qaşığı duz. İlk öncə nə edirik? Ön mayalanma edirik. Bunun üçün də bir qab götürürük. 1 paket mayamızı, 1 yemək qaşığı şəkər tozu, yarım stəkan ılıq su, 2 yemək qaşığı da un. Ön maya için yeterli olacak. Bunu geçeceğine karıştırırız. Maya aktivleşene kadar biz boş dayanmayak. Şerbetini hazırlayak. Burada 3 stekan şeker tozu var. Bunu alırız ocağımıza. 2 stekan su elave edirik. Ocağın altını açırıq ve 1 dilim limon elave edirik. Ön mayamız artık hazırdır. Sıra geldi çattı bitki yağına. Burada bir yemeği kaşığı bitki yağı var. Ve bir çay kaşığı duzumuz. Aktivleştirdiğimiz mayanı da xəmirinə suyla əlavə edirik bura. Yanımızda ılıq su tuturuq. Ve blender vasitəsilə bu karışımı karıştırırıq. Orta qatılıqda bir xəmir alındırırıq. Eğer ki suyumuz bəs olmasa, biraz da su əlavə eləyəcək. Təxminən bir yarım stəkan su məncə hələ lazım olacaq. Orta qatılıqda gördüyünüz kimi güzel bir xəmir alındırdı. Bunu da saxlayıb bir balaca mayalansın. Ondan sonra işləmimizə davam edəyik. Bu burada mayalanana qədər əlbəttə ki bitki yağımızı da artıq hazırlayaq. Belə bir qazanın içinə bitki yağı əlavə edirik. Bilirsiniz, bitki yağı tam olaraq yetərli olacaq. Qazanımızın da altını açırıq və gözləyirik isinsin. Xəmirimiz də artıq hazırdır. Sıra gəldi çatdı belə bir qabın içinə xəmirimizi boşaltmağa. Bu cür güzel lokmalar alınır. Gördüğünüz gibi bu şekilde. İstediğiniz boyda kesirsiniz. Bunlar da burada kızarır. Görürsünüz necə gözəl lokmalar alındı. Boyda biraz böyük də eləyə bilərsiniz. Amma önəmli məqamlardan nədir? Əgər istəyirsiniz ki çıtır-çıtır olsun, qızğın yağdan alıb soyuq şərbətə əlavə edin ki, istədiyiniz kimi çıtır-çıtır olsun. Amma əgər ki yumuşaq istəyirsiniz, əlbəttə ki qızğın yağdan alıb biraz ılıq şərbətə batıra bilərsiniz və bu cür gözəl ləzzət sizdə də alınacaq. Əlbəttə ki bunun yanında əvəz olunmaz da Coca-Cola tam yerinə düşər. Siz de süfrələrinizi Coca-Cola ile bəzəyin. Çünkü əsl möcüzələr Coca-Cola ile başlayır. Gələn, asan ve ləzzətli reseptlərlə görüşənə dək, hoşça qalın, ruhunuz, bərəkətiniz bol olsun.